Ermənistanın azadlığı uğrunda gizli erməni ordusu, bu Asala terror təşkilatının adının abbreviaturasıdır. Yarandığı gündən Türk diplomatlarını qətlə yetirməyi hədəfləyən bu təşkilatın adının və simvolunun əks olunduğu köynəyi geyinməklə xaricdə Azərbaycana qarşı keçirdikləri təxribat xarakterli aksiyalardakı ermənilər də onların davamçısı olduqlarının mesajını verirlər. Əyinlərində terrorçu Asalanın köynəkləri olanların iştirak etdiyi bu aksiyalarda səfirliyimiz daşa ateşinə tutulur, diplomatlarımız döyülür. Bu da səfirliklərə, diplomatlara hücum etməyə adət etmiş Asalanın dəst xəttinə çox oxşuyur. Elə terror təşkilatının simvollarından istifadə olunması da azərbaycanlılara hücum edənlərin terror ap havasında olmasının göstəricisidir. Mənim üçün bu simvolun ermənilər tərəfindən istifadə edilməsində təəccüblü heç nə yoxdur. Asala adı altında müasir erməni cəmiyyəti və diasporunda onların bütün siyasi və terrorçu mübarizələri birləşir. Məhz bu simvol altında ermənilərin qonşu ölkələrə, Azərbaycana, Türkiyəyə, Gürcüstana ərazi iddiaları var. Bu təşkilatın emblemi erməni gənclər arasında da çox məşhurdur. Asala onların vətənpərvərliyinin bir atributu kimi də qəbul olunur. Bu aksiyalarda Asalanın embleminin istifadəsi onların Azərbaycana qarşı aqressiyasının terror ilə assosiasiya olmasını göstərmiş olur. Ümumiyyətlə, erməni terroru və terrorçulara 100 ildən çox tarixə malikdir. 1887-ci ildə yaranan Hınçak Partiyası terror əməlləri törədən ilk erməni terror qruplaşmalarından biri kimi yadda qalır. Ardınca 1890-cı ildə Daşnak Sütun yaradılır ki, onun da balansında saysız hesabsız terror əməlləri var və bu qurum hazırda da fəaliyyətini davam etdirir. Asalaya gəldikdə isə adı Ermənistanın azadlığı uğrunda gizli erməni ordusu kimi tərcümə olunan bu təşkilat 1975-ci ildə Livanda vətəndaş müharibəsi getdiyi bir dövrdə Beyrut şəhərində yaradılıb. Təşkilatın qurucuları Akop Akopyan və Akop Tarakçıyandır. Asala əsasən Türkiyə və Azərbaycan vətəndaşlarına qarşı terror aktları həyata keçirib. 1979-cu ildə təşkilata Qarabağda Azərbaycanlıların qətlində fəal iştirak edən Monte Melkonyan da qoşulub və Azərbaycan hərbçiləri tərəfindən məhv edilənə qədər Asala hərəkatının Asiya bölməsinin lideri olub. Afinada 1980-ci ildə Türk səfirinin ölümündən tutmuş, Fransada Türk diplomatlarının, Viyanada Türk səfirinin qətlinə qədər bu terror təşkilatının üzərindədir. Asalanın məhz Fransadakı fəaliyyəti nəticəsində bugünə qədər 31 Türk diplomatı və yaxınları, eləcə də 77 Türk vətəndaşı dünyasını dəyişib. Ermənistan dövlətinin Asala terrorçularına olan münasibəti də əslində təəccüb doğurmur. Ermənistan onları, o katilləri, o caniləri cezalarını çektikten sonra Erivan'da kahraman gibi karşılamış, madalya takmış bir terörist ülkedir. Ermenistan dünkü Ermenistan'dır. Ermenistan değişmemiştir. Önceki gün Anadolu'da, dün Karabağ'da, bugün Tovuz'da yaptıklarını bayrak yakmaya cüret ederek Los Angeles'ta tekrarlamışlardır. Qeyd edək ki, 61-ci il diplomatik əlaqələr haqqında Viyana Konvensiyasına əsasən diplomatik nümayəndəliklərin hər hansı müdaxilə və zərərdən mühafizəsinin təmin edilməsi yerləşdiyi ölkənin üzərinə düşür. Eləcə də diplomata, onun şəxsiyyətinə, azadlığına və şərəfinə yönəlik hər hansı hücumun qarşısının alınmasına görə də həmin ölkə məsuliyyət daşıyır. Ülviyə Zülfüqar, ATV Xəbər.